Əvvəla xoş gəlmişsən, gəl söyləyək hər bir kəsə. Cəhd edək burdan gedən kəslər aparsınlar nəsə. Biz bura cəm olmuşuq, birgə verək ta səs-səsə. Bəxş edərmi qəlbə bu xoş təsürat, iz bilmirik. Heç kəs irad etməsinlər, kim bizə söz bilmirik. Heç kəs irad etməsinlər, kim bizə söz bilmirik. Heç kəs irad etməsinlər, kim bizə söz bilmirik. Meyxana ilə ta əzəldən xalq olubdu feyziyab. Həm fikir, həm söhbət olmuş bizlərə daim kitab. Ritm ilə, çırtmə ilə xalqə etsək də xitab. Sanmıyon vəzni və ya heycanı biz düz bilmirik. Heç kəs irad etməsinlər, kim bizə söz bilmirik. Heç kəs irad etməsinlər, kim bizə söz bilmirik. Əksəriyyət söz deyən kəslər özü dindar olur. Ruhu sərməst olsa da, əqli hər an huşyar olur. Ruhu sərməst olsa da, əqli hər an huşyar olur. Təb elə bir şeydir gəldi, söz də yoxdan var olur. Bizlər üçün fərqi yoxdur, şamı gündüz bilmirik. Heç kəs irad etməsinlər, kim bizə söz bilmirik. Heç kəs irad etməsinlər, kim bizə söz bilmirik. Vardı bəzi dini imansız və insafsız olan. Saxta şablon bir şüvari tez eşitcək əl çalan. Onlar olmuş bizlər haqqında əsassız söz salan. Güya biz ar etmirik, toyda gəlin qız bilmirik. Heç kəs irad etməsinlər, kim bizə söz bilmirik. Heç kəs irad etməsinlər, kim bizə söz bilmirik. Çox qədim yoldur bu yol, kimlər olubdu şahidi. Gəldilər, həm getdilər, dövran gidi, dünya gidi. Həm Atopla, həm Ağeyseyni olub, həm Vahidi. Həm Atopla, həm Ağeyseyni olub, həm Vahidi. Onlar hansı təblə vurmuşlar yerə, biz bilmirik. Heç kəs irad etməsinlər, kim bizə söz bilmirik. Heç kəs irad etməsinlər, kim bizə söz bilmirik. Ax bizlərə vahid bu yolda sanki bir bayraq gəlib. Yadigar ondan sonra ustadımız çıldaq gəlib. Yadigar ondan sonra ustadımız çıldaq gəlib. Hər kəs ustadın danarsa gözlərimə ağ gəlib. Bizlərə yol göstərəndir, bəlkə yoluz bilmirik. Heç kəs irad etməsinlər, kim bizə söz bilmirik. Heç kəs irad etməsinlər, kim bizə söz bilmirik. Meyxana mülkün ağa bir xeyli müddət saxladı. Molla Məmməd təbi ondan ilham aldı, çağladı. Meyxananı həm nizami musiqi ilə bağladı. Meyxananı həm nizami musiqi ilə bağladı. Sanma ki biz bu tarixi dastanı düz bilmirik. Heç kəs irad etməsinlər, kim bizə söz bilmirik. Heç kəs irad etməsinlər, kim bizə söz bilmirik. Xəlqə bu sənət doğrudan nə yaman ləzzət verir. Çox vüqarlanma vüqar, xalq hər şeyə diqqət verir. Hətta dövlət də bugün meyxanəyə qiymət verir. Amma əslində düzün Allah bilir, biz bilmirik. Heç kəs əslində düzün Allah bilir, biz bilmirik.
Amma əslində düzün Allah bilir, biz bilmirik. Heç kəs irad etməsinlər, kim bizə söz bilmirik. Heç kəs irad etməsinlər, kim bizə söz bilmirik. Heç kəs irad etməsinlər, kim bizə söz bilmirik.